Riyaziyyat Herkesin kanalında sizi salamlayıram. Dersimiz tənlik dersi. Dəyişəni olan bərabərliyə tənlik deyilir. Deməli, ifadənin tənlik adlanması üçün orada dəyişən olmalıdır. X, Y və bərabərlik olmalıdır. Məsələn, 2x bərabər 3. Bu, bir dəyişənli tənlikdir. 2x üstə gəl 3y kvadrat bərabər 7. Bu, iki dəyişənli tənlikdir. Deməli, dəyişəni olan bərabərliyə tənlik deyilir. Tənliyi doğru ədədi bərabərliyə çevirən dəyişənin qiyməti tənliyin kökü adlanır. Deməli, dəyişənin tənliyi doğru ədədi bərabərliyə çevirən qiyməti tənliyin kökü adlanır. Daha aydın desək, 2x bərabər 3 tənliyində x'in 1.5 qiyməti tənliyin köküdür. Niyə? X'in yerinə 1.5 yazsaq, 2 vur 1.5 neçə edəcək? 3 edəcək. Beləliklə, biz başa düşdük ki, dəyişənin tənliyi doğru ədədi bərabərliyə çevirən qiymətinə tənliyin kökü deyilir. Məsələn, 2 dəyişənli tənliyi üçün x'in yerində 3, y'in yerində 1 bölü kökdə 3 dursa, bu tənliyin kökü olacaq. Gəlin görək, həqiqətən bu belədir. 2 vur 3, üstə gəl 3 vur 1 bölü kökdə 3'ün kvadratı. 7 edirmi görək? 2 vur 3. Bak, görək 7'ye bərabərdir mi? 2 vur 3. 6, üstə gəl 3 vur 1 bölü kökdə 3'ün kvadratı elədi. 1 bölü 3. Bunlar ixtisar geçsə qalar 6 üstə gəl 1 bərabər 7. Doğru ədədi bərabərliyidir. Deməli, bu tənliyin köklərindən biri 3 və 1 bölü kökdə 3-dür. Yəni, x-in yerində 3, y-in yerində 1 bölü kökdə 3-dür. Ümumiyyətlə, nə zaman biz deyə bilərik ki, tənlik həll olunub? Tənliyi həll etmək, onun kökünü və köklərini tapmaq və ya kökünün olmadığını ispat etmək deməkdir. Tənliyi həll etmək, bu tənliyin bütün köklərini tapmaq və ya kökünün olmadığını ispat etmək deməkdir. Tənliklərin həll etmək üçün onun növlərini bilmək lazımdır. Hər növün özünün həll metodikası var, həll üsulu var. Yəni, biz gərək tənliyin növünü bilək ki, və o növə əsasən biz o tənliyi həll edək. Və ən sadə tənlik növlərindən biri xətti tənlikdir. Deməli, xətti tənlik. AX bərabər B şəklində olan tənliyə xətti tənlik deyilir. Necə ki, 2X bərabərdir 3. Bu xətti tənlikdir. Elə tənliklər də var ki, sadələşdirmələr nəticəsində xətti tənliyə gəlir. Buna da deyirlər, xətti tənliyə gətirilə bilən tənlik. Məsələn, 5x çıx 7 bərabərdir 3x üstə gəl 1. Burada dəyişənləri bərabərliyin bir tərəfinə, ədədləri bərabərliyin digər tərəfinə keçirsək, 5x çıx 3x bərabərdir 7 üstə gəl 1. 2x bərabərdir 8. Deməli, verilən tənliyi biz xətti tənliyə gətiririk. Deməli, buna deyirlər xətti tənliyə gətirilə bilən tənlik. Xətti tənlikdə 3 vacib qaydanı yadda saxlamaq lazımdır. Əgər xətti tənlikdə A əmsalı 0 deyilsə, bu zaman tənliyin yeganə kökü olur. Tənliyin yeganə kökü olur. Və ya deyirlər, tənliyin yeganə həlli var.
Kök de demiyorlar, hel de demiyorlar. İkinci, eğer A 0 ve B de 0'dırsa, onda deyir ki, tənliyin sonsuz sayda həlli var. Sonsuz sayda həlli var. Və sonuncu A 0 lakin B 0 deyilsə bu zaman deyir ki tənliyin kökü yoxdur. Tənliyin kökü yoxdur. Gəlin bunlara aid bir neçə nümunə göstərək. Göstərək ki, misal necə verilə bilər ki, bizdə məsələn soruşsunlar ki, tənliyin sonsuz sayda həlli var. Və tənliyin həlli yoxdur soruşulur. Xətti tənliklərə aid nümunələrə baxaq. Burada tutaq ki 5a çıx 1 vur x bərabərdir 2b üstə gəl 7. Tənliyinin sonsuz sayda kökü varsa A və B parametrlərini tapın. Burada A və B parametrdir. Yəni biz onu qeyd edirik ki, A ilə B dəyişən deyil, bu tənliyin dəyişəni deyil. Tənliyin dəyişəni burada X-dir. Və indi biz A və B parametrlərini tapmalıyıq. Biz başa düşürük ki, xətti tənliyin sonsuz sayda həlli varsa, bu zaman onun A və B əmsalları 0'dır. A əmsalı nədir? X'in qarşısında duran əmsal. B nədir? Artıq bərabərliyin digər tərəfində duran hissə. Yəni 5A çıx 1 0'dır. 5A 1'dir. A 5 nədir? Digər tərəfdən 2B üstə gəl 7 0'dır. 2B mənfi 7'dir. B mənfi 7'ni 2'yə böləcəyik. Mənfi 3,5'dir. Yəni beləliklə bir misal verildi. Tənliyin sonsuz sayda kökü var. Biz də başa düşdük ki, bu şərti yadımıza düşdü. Ki, tənliyin sonsuz sayda kökünün olması üçün onun həm x-in qarşısındakı ifadə, həm də cavab hər ikisi 0 olmalıdır. Və bununla biz məsələni həll edədik. Amma bu şərti bilməsə, bilməyəcəyik biz burada nə edəməliyik. Və ya deyək ki iki A çıx 1 X vurulsun bərabərdir. Modulda A çıx 0 onda 5. Deyir ki, A'nın hansı qiymətində tənliyin yeganə kökü var. Tənliyin yeganə kökü var. Burada özümüzü çaşdırmırıq. Başa düşürük ki, tənliyin yeganə kökünün və yeganə həllinin olması üçün x-in qarşısındakı əmsal 0 olmamalıdır. 0 olmamalıdır. Yəni, 2a çıx 1, 0 deyil. 2a 1 deyil. A 2-də 1 deyil. A-nın hansı qiymətində 2-də 1-dən fərqli bütün
qiymətlərdir. Yəni 2-də 1 ola bilməz. Qalan hamısı da yeganə kökü var. Çalışırıq ki, bura nə olmasın? 0 olmasın. Əks halda, əgər bura 0-dırsa, 2 variant ola bilər. Ya sonsuz sayda kök ola bilər, ya həll, ümumiyyətlə olmaya bilər. A-nın yerinə 2-də 1 qoysam, burada 0 eləyəcək, burada 0 eləyəcək. Əgər hər iki tərəf 0 eləyəcəksə, deməli bunun sonsuz sayda kökü olacaq. Sonsuz sayda kökü olacaq. A 2-də 1 olsa. Amma bizdən soruşuldu ki, hansı halda yeganə kökü var? A 2-də 1 oldu. Davam elədik. Bir nümunə ilə də bir nümunə də göstərək. 2 modulda A çıx 1 vur X bərabərdir 2 A çıx 1-ə. Və deyirlər ki, A-nın hansı qiymətində? A-nın hansı qiymətində? Tənliyin həlli yoxdur. Həlli yoxdur. Biz də bilirik ki, tənliyin həllinin olmaması üçün X-in qarşısındakı ifadə 0 olmalıdır. Lakin cavab 0 olmamalıdır. Yəni 2 modulda A çıx 1 0 olmalıdır. 2 A çıx 1 0 olmamalıdır. Ardınca 2 modulda A bərabərdir 1-ə, modulda A bərabərdir 2-də 1-ə, A bərabərdir müsbət mənfi 2-də 1. Bu iki cavabdan biri. Lakin biz digər tərəfdən başa düşürük ki, bu tərəf 0 olmamalıdır, yəni 2A 1 olmamalıdır, A 2-də 1 ola bilməz. Burada iki cavab almışdıq. Həm müsbət 2-də 1, həm mənfi 2-də 1. Amma onlardan biri ola bilməz. Yəni, yekun cavab bizdə A bərabərdir, mənfi 2-də 1. Deməli, A mənfi 2-də 1 olsa, bu tənliyin həlli olmayacaq. Səbəb, mənfi 2-də 1-i bura yerinə qoysanız, 2 vur mənfi 2-də 1-in modulu eləyəcək 1, 1 çıx 1, bura eləyəcək 0, alınacaq 0 vur x bərabərdir. Mənfi 2-də 1-i bura qoysanız, 2 vur mənfi 2-də 1, eləyəcək mənfi 1, sıxılsın 1, mənfi 1 çıx 1 eləyəcək mənfi 2. İndi gəlin düşünək görək. 0-ı nəyə vuranda mənfi 2 eləyirlər? 0 vur 5, 0. 0 vur 7, 0. 0 vur 2-də 1, 0. Yəni, heç tür mənfi 2 alınan deyil. Ona görə də burada həll olmayacaq. Deməli, A-nın yerində mənfi 2-də 1 olsa, həqiqətən də tənliyin həqiqi kökü ümumiyyətlə yoxdur. Tənliyin həlli yoxdur. İndi isə bu xətti tənliyi xüsusilə də dedi ki, o 3 hal ki var, onlar dəqiq bilinməlidir. İndi modul işarəsi daxil olan xətti tənliyə baxaq. Deməli, biz baxdıq, ümumiyyətlə tənlik nədir? Xətti tənlik nədir? İndi modul işarəsi daxil olan tənliyə baxaq. Modul işarəsi daxil olan xətti tənlik. Və bu tənliklər necə həll olunur? Gəlin, belə bir tənliyə baxaq. Modulda 2x çıx 1 bərabərdir mənfi. Bu tənliyi həll eləmək elə də zaman almayacaq bizdən. Xətti tənliyidir, xətti tənliyə gətirilə bilən tənliklərdir. Və görürük ki, modul mənfi isə bərabərdir. Biz avtomatik yazılışı bura həll yoxdur. Səbəb moduldan x nə olur olsun mənfi çıxan deyil. Və ya 2x çıx 1 bərabər 3 yazılsa, bu zaman biz başa düşürük ki, nəyin modulu 3 eləyə bilər? 2 hal var. Ya 3-ün modulu 3-dür, ya da mənfi 3-ün modulu 3-dür. Yəni, buradan alınır ki, 2x çıx 1 ya odur 3, ya da 2x çıx 1 nədir? Mənfi 3-dür. 2x çıx 1 ya özü 3-dür, ya da özü mənfi 3-dür ki, cavab nə çıxır? 3 çıxır. Bu zaman 2x bərabərdir, 3 üstə gəl 1,
2x beraber 4, x beraber ne? 2. Ardınca 2x beraberdir mənfi 3 üstə gəl 1, 2x beraberdir mənfi 2, x beraberdir mənfi 1. Mənfi 2'ni 2'ye böldük, mənfi 1. Deməli, beləliklə biz təxminən 2 dənə kökünü tapdıq. Biri 2'dir, biri mənfi 1. Və ya belə tip təxminə rast gələ bilərik. 2 modulda x üstə gəl 7 bərabər 0. Burada 2 modulda x bərabərdir. 7-ni digər tərəfə atdıq. Mənfi 7 artıq burada dayandıq. Hər sənin əvvəzindən də dayanmaq olardı. Amma deyək ki, görmədiniz və burada dayanınız artıq. Çünki modulda mənfi çıxan deyil. Deməli, bu məsələnin həlli yoxdur. Və ya olsun 5 modulda x çıx 8 bərabər 0. Onda 5 modulda x bərabərdir 8-ə. Modulda x bərabərdir 8 böl 5, yəni 1/6-ya. Modulda x 1/6-dırsa, burada 2 mümkün cavab var. Ya bu x müsbət 1/6-dır, ya da mənfi 1/6-dır. Bu iki cavabdan biridir. İndi işimizi daha da çətinləşdirək. Daha ağır modullu ifadələr verək. Məsələn, modulda 3x çıx 1 bərabərdir modulda 7x üstə gəl 4. Və bizdən soruşulur ki, təxmini həll et. Burada problem nədir? 2 modul bərabərdirsə, deməli, onların daxilindəki ifadələr ya həqiqətən bərabərdir, yəni necədir? Elə bil, bu da 3-dür modulda, digəri də 3-dür. Bunlar bərabərdir. Və ya, burada modulda 3-dür. Digər tərəfdə onun nəyidir? Əksidir. Buradan doğur ki, biz bunu 2 hala bölə bilərik. Birinci hal. Həqiqətən də bunlar bir-birinə nədir? Bərabərdir. Həqiqətən də bir-birinə bərabərdir. İkinci hal, bunlar bir-birinin qarşılıqlı əks ədədləridir. Yəni, cəmləri sıfırdır. Diqqətli olaq. Yəni, cəmləri sıfırdır. Ya həqiqətən özləri bərabərdir, və ya yazırıq ki, 3x çıx 1 üstə gəl, 7x üstə gəl 4, 0-dır. Bunu da məntiqən başa düşmək lazımdır ki, niyə cəm 0-dır? Biri məsələn modulda 3-dür, digəri modulda mənfi 3-dür. Onların toplasan adi 3-dən mənfi 3-ü 0 eləyər. Və hər iki təhliyə həll eləyək. Oldu 3x çıx 7x bərabərdir 4 üstə gəl 1, mənfi 4x bərabərdir 5, x bərabərdir 5 böl mənfi 4. Bu birinci vəziyyət. İkinci vəziyyət. 3x ilə 7x-i topladıq. 10x üstə gəl, mənfi 1 üstə 4 gəldik. 3 bərabərdir 0, 10x bərabərdir mənfi 3, x bərabərdir mənfi 3 böl 10. Deməli, x-in yerində mənfi 3 bölü 10 olursa, yenidən bu bərabərliyi ödənək. Yerinə qoyub, ifadəni yoxluya da bilərsiniz ki, doğru deyirik, yoxsa yox. Yəni, necə? Deyək ki, mənfi 4-də 5. Aparıb yerinə qoyuq. 3 vur. Mənfi 4-də 5 çıx 1. 3-ü mənfi 5-ə vursaz, mənfi 15 bölü 4. Birini də yerinə yaza bilərsiniz. 4-də 4. Məxrəclər eynidir. Məxrəc qalır yerində. 4-də mənfi 19. Mənfi 15 çıx 4, mənfi 19. Və eyni anlayışı aparıb burada da qoyaq. Görək, eyni cavab gəlir yoxsa yox. Ora qoyduqlar. 7 vur, mənfi 5 böl 4. Üstə gəl 4. 7-ni mənfi 5-ə vuranda eləyəcək mənfi 35 böl 4. Bu 4-ün də yerinə
16 bölü 4 yazabilir. Onsuz da 16 bölü 4. 4 eder. Biri menfi, biri müsbet. Modulu bölüşten modulu çıkmalıyı. Modulu bölüşten modulu çıkayım. Modulu çıkmalıyı. Yani modulların farkı takılır. Bu da eləyir. Menfi 4'te 19. Bunun da cevabı, bunun da cevabı. Her ikisinin cevabı eyni elədi. Elə də eləməliydi. Ama burada bunu koysanız, sanki birinin cevabı deyək ki, hesablamadan deyək ki, 5'de 3 eləyəcəksə, digər eləyəcək, mənfi 5'de 3. Ki, həqiqətən onsuz da modullar olaraq bərabər çıxacaq. Və işimizi bir pillə də çətinləşdirək. Daha ölümcül vəziyyət verək. Görək, bu hansı vəziyyətdir? 6-cı sorumuzu xətti tənliklər, modul işarəsi daxil olan xətti tənliklərdən danışırıq. Modul işarəsi daxil olan xətti tənliklərdən danışırıq və daha ağır vəziyyətə baxaq. Belə bir misal düşsə. Modulda x çıx 2 üstə gəl. Modulda 3x üstə gəl 6 bərabərdir modulda 4x çıx 1. 3 tane modul düzüb və bizdən istəyir ki, bu tənliyi həll et. Onda hər bir modul ayrı-ayrılıqda sıfıra bərabər götürülür. Yəni, x çıx 2 sıfırdır. X bərabərdir 2. 3x üstə gəl 6 sıfırdır. 3x bərabərdir mənfi 6. X də bərabərdir mənfi 6-nı 3-ə böldüz. Mənfi 2. Və 4x çıx 1 bərabərdir 0. 4x bərabərdir 1. X bərabərdir 4-də 1. Yenə də diqqətimizi toparlayaq. Bu tip məsələyə çox güman ki, düşsə yaza bilməyəcəyiz. Və ədəd oxunda hər 3 qiymət qeyd olunur. Artan sıra bu aydındır ki. Mənfi 2-miz var, 2-miz var və 4-də 1-miz var. Deməli, özür istəyirəm, 4-də 1 və 2. Deməli, bunlar hissələrə nə nədir? Bölündü. Ardınca biz 2-dən böyük hala baxaq. 2-dən böyük hala baxaq və bunların hər birinə ad verək. Bu birinci ifadə, bu ikinci ifadə, bu üçüncü ifadə. Və A halı. 2-dən böyük hal. 2-dən böyük halda belə çıxır ki, birinci ifadə 2-dən böyüksə, məsələn 5, 7, istənilən bir ədəd. 5 çıx 2, 8 çıx 2, bu müsbətdir. 3 vur 5 üstə gəl 6, yenə müsbətdir. Bu da müsbət. Yəni 2-dən böyük ədədi qoyun bunların yerinə, hər biri nə edəcək? Müsbət edəcək. Yəni birinci halda hər 3 adlandırdığımız ifadə nədir? Müsbətdir. Bunu A halı ilə həll edək. Deməli, 2-dən böyük olan hala baxırıq. Hamısı müsbətdir. Müsbət isə modullar necə var, elə asılmalıdır. Yəni, x çıx 2, 3x üstə gəl 6, bərabərdir 4x çıx 1. Ardınca nə alınır? 4x üstə gəl 4, bərabərdir 4x çıx 1. Sağda da, solda da 4x'lar var. İslah geçsə, 4 bərabər olacaq, mənfi 1. 4 mənfi 1-ə bərabər ola bilərmi? Ola bilməz. Mümkün deyil. Deməli, 2-dən böyük halda həl yox. Bunu axtarmağa dəyməz. Keçək indi B halına. 4-də 1 ilə 2 arasında. 4-də 1 ilə 2 arasında, məsələn, 1 var. 1-i bura qoysaz. Birincisi mənfi eləyər. 1-i bura qoysaz. İkincisi müsbət eləyər. 1-i bura qoysaz. 4 vur 1, çıx 1, 3 eləyir də, düzdürmü? Bu da müsbət eləyir. Və B halını həll edək. B halında mənfi, müsbət, müsbət. Birinci mənfidir, yerin dəyişi basıb çıxacaq. Özü yox, əksi çıxacaq. 2 çıxıq. Digərləri yerində qalacaq.
Nəticə bu ikisini topladıq. 2x üstə gəl 8 bərabərdir 4x çıx 1. 8-i bura ataq, 4x-i bu tərəfə ataq. 2x çıx 4x mənfi 1 çıx 8 mənfi 2x mənfi 9 x bərabərdir 4.5. Və bu da boş çoxluq. Bu artıq sizdə şübhə doğurur ki, mənim niyə boş çoxluq? Axı x bərabərdir 4.5. Burada problem nədir? Diqqətli olaq. Buradakı problem ondan ibarətdir ki, biz hansı aralıqda məsələni həll edirdik? 4-də 1 ilə 2 arasında. Cavabı necə almışıq? Mən biləni 4.5, 4-də 1 ilə 2 arasına düşmür. Deməli, o da həll deyil. Davam edirik prosesi. Mənfi 2 ilə 4-də 1 arasına baxırıq. Məsələn, mənfi 2 ilə 4-də 1 arasında 0 var. 0-dan 2 çıxsaz, birincisi mənfidir. 3 vur 0 üstəyir 6, müsbətdir. 4 vur 0 çıx 1, mənfidir. Onda belə çıxdı ki, S halında silmədən buradan göstərək, birinci açılan yerini dəyişməlidir. Çünki modul daxilindəki ifadə mənfidirsə bu yerin dəyişməlidir, asılmalıdır. İkinci ifadə nədir? Müsbətli olduğu kimi açılmalıdır. Üçüncü ifadə mənfi deyənə yerin dəyişməlidir. 1 çıx 4x 6 üstə gəl 2, 8 üstə gəl 2x bərabərdir. 1 çıx 4x 4x-i bura, digərini bura. 6x bərabərdir. 1 çıx 8 6x bərabərdir. Mənfi 7 x bərabərdir. Mənfi 7 böl 6. Mənfi 1 tam 6'da 1. Axır ki kök tapdıq. Həqiqətən də mənfi 1 tam 6'da 1 axtardığımız aralığın içinə düşür. Buradadır. Və dördüncü sonuncu hal. Dördüncü sonuncu hal. Mənfi 2'dən ikisi olsa. Bu da mənfidir, bu da mənfidir, bu da mənfidir. Üçü də mənfidir. Deməli, üçü də yerini dəyişib. Çıxmalı, yəni əksi çıxmalı. Burada nə çıxacaq? Yəni D halını, gəlin A halını üzərində göstərəm. B halını silirəm, A-nı silirəm. Göstərəcəm ki, yəni A halının təkrarı alınacaq. Göstərək ki, eynisi alınacaq. Bura bir D halı. Birinci oldu, yerin dəyişdi. 2 çıxıq. İkinci mənfi olmalıdır. Burada da yerin dəyişməyə heç bir əhəmiyyəti yoxdur. Toplamaların yerin dəyişdiklər cəmi dəyişmir. Ona görə mənfi işarəsi atılmalıdır önünə. Önə mənfi işarəsi atılır. Olur mənfi 3x üstə gəl 6. Burada bərabərdə burada yerin dəyişib çıxardırıq. 1 çıx 4x. Nəticə 2 çıx x çıx 3x çıx 6 bərabərdir 1 çıx 4x. 2-dən 6 çıxdıq. Mənfi 4 x'dan mənfi x'dan 3x mənfi 4x 1 çıx 4x mənfi 4x'dan hər iki tərəfdə var. İslah getdi, qaldı mənfi 4 bərabərdir 1. Bu da mümkün deyil. Boşsun. Deməli, 1001 əziyyətlə biz tərliyin kökünü tapa bildik. Amma bu üslubu bilməyən adam bu tərliyi həll eləyə bilməyəcək. Yəni oturub qiymət qoymaqla məsələ həll olunan deyil. Və salam, keçək indi növbəti tip tənliyə. Bu da kvadrat tənlikdir. Kvadrat tənlik. Yəni, diqqətli olaq, həll qaydalarını bilək. Ümumi silirəm lövhəni. Və kvadrat tənliyə baxaq. AX kvadrat üstə gəl BX üstə gəl C bərabər 0 şəklində verilən tənliyə kvadrat tənlik deyilir. Qeyd edeyim ki, kvadrat tənlikdə A əmsalı 0 ola bilməz. Burada B və C də parametrlərdir. 0 da ala bilərlər. 0 da ala bilərlər. Birinci kvadrat tənliyi seçməyi öyrənmək lazım.
kvadrat tənliyidə dəyişənin dərəcəsi 2-ni ötə bilməz. 2-dən aşağı da ola bilməz. Yalnız ki olmaz. Necə ki çox hədinin dərəcəsini tapırdıq. Çox hədinin dərəcəsi ona daxil olan hədlərin dərəcələrinin ən böyüyüdür. Kvadrat tənliyində dərəcəsi 2 olmalı. Məsələn, 3x kvadrat üstə gəl 5x kub çıx 1 bərabər 0 kvadrat tənlik deyil. Səbəb orada x-in kubunun olması. Daha böyük dərəcənin olmasıdır. 5x çıx 4 bərabər 0. Bu da kvadrat tənliyidir, bu da xətti tənliyidir. Kvadrat yoxdur. Və ya x kvadrat çıx 1 böl x üstə gəl 3. Bu da kvadrat tənlik deyil. Səbəb məxrəzdə x var. Kvadrat tənliyi məxrəzində x ola bilməz. İndi deyək ki, biz kvadrat tənliyi seçə bilirik. Məsələn, biz başa düşürük ki, 3x kvadrat üstə gəl 4x çıx 5 bərabər 0 kvadrat tənlikdir. X kvadrat üstə gəl 17 bərabər 0 kvadrat tənliyidir. 2x kvadrat çıx 5x bərabər 0 kvadrat tənliyidir. Və hər bir kvadrat tənliyin A əmsalına deyirlər birinci ədəd əmsalı, B-yə deyirlər ikinci ədəd əmsalı, S-yə deyirlər ya üçüncü ədəd əmsalı, ya da sərbəst, hansı xoş gəlirsə. Məsələn, birinci halda birinci ədəd əmsalı 3-dür. İkinci ədəd əmsalı 4-dür. Üçüncü ədəd əmsalı mənfi 5-dir. Keçək ikinciyə. Burada birinci ədəd əmsalı x-in kvadratının qarşısıdır. 1-dir. İkinci ədəd əmsalı x-in qarşısıdır. Və x-in qarşısı ümumiyyətlə burada x yoxdur. Yəni x-dür, o 0-dır. Üçüncü ədəd əmsalı isə 17-dir. Bura baxsa, birinci ədəd əmsalı x-in kvadratının qarşısı 2-dir. İkinci ədəd əmsalı mənfi 5-dir. Üçüncü ədəd əmsalı 0-dir. Beləliklə, biz ədəd əmsallarını da tapa bildik. Əgər təsadüfdən B və S əmsallarından hər hansı biri və ya hər ikisi sıfır olarsa, bu zaman biz kvadrat tənliyə natamam kvadrat tənlik deyirik. Bir daha təkrarlayıram. A əmsalı sıfır ola bilməz o heç. B və S əmsallarından hər hansı biri və ya hər ikisi sıfır olarsa, bu zaman biz kvadrat tənliyə natamam kvadrat tənlik deyirik. Və natamam kvadrat tənliyi araşdıraq. Natamam kvadrat tənliyi araşdıraq, görək ki, necə həll olur, hansı hallar var, bu hallara diqqət yetirək. Natamam kvadrat tənlik. Natamam kvadrat tənlik. Burada birinci hal A əmsalı 0 deyil, bu isə həmişə mütləq olacaq bu. B əmsalı 0-dır. S əmsalı 0 deyil. Yəni tənliyimiz AX kvadrat üstə gəlsə bərabər 0 şəklindədir. B əmsalı 0-dırsa AX kvadrat üstə gəlsə bərabər 0 şəklindədir. Hələlik dəyişənlər və parametrlər vasitəsilə yazan ifadəni, sonra parametrlərin yerinə müəyyən ədədlər qoyaq ki, daha aydın başa düşülsün. Burada S müsbət ola bilər. S müsbətdirsə tənliyin həqiqi kökü yoxdur. Tənliyin həqiqi kökü yoxdur. Səbəb nümunə göstərək. 3x kvadrat üstə gəl 5 bərabər 0. 3x kvadrat bərabər mənfi 5. Kvadrat necə ola bilər ki, mənfi 5 olsun? Mümkün deyil.
veya 7x kvadrat üstte gel 8 beraber 0. 8'i diğer tarafa attık. 7x kvadrat menfi 8 otomatik boş topu. Yani biz S sıfırdan bölse tənliyin həqiqi kökü yoxdur. Yani bunu həllemeye çalışmıyoruz. Eğer S sıfırdan kiçikdirsə, bu zaman artık bize maraq doğuran hallar var. S sıfırdan kiçik olduqda tənliyin kökləri karşılıklı əks edilir olur. Yani tənliyin kökləri karşılıklı əks ədədlərdir. Bu deməkdir ki, qarşılıqlı əks ədədlər. Bu tənliyin köklərinin cəmi sıfırdır. Çünki qarşılıqlı əks ədədlərinin cəmi sıfırdır. Biri 3, biri mənfi 3. Tənliyin köklərinin cəmi sıfıra bərabərdir. Gəlin bunu aydınlaşdıraq. Nə cür misal düşə bilər? Birinci sadə bir nümunə göstərək, sonra nə cür misal düşə bilər? 3x kvadrat çıx 5 bərabər 0 tənliyini həll edir. Eyni tənliyidir. Sadəcə bayaq müsbət idi, indi nə oldu? Mənfi. Görəcək ki, bunun həlli var. Rahat həll olunur. 3x kvadrat bərabərdir 5-ə. X-in kvadratı bərabərdir 5 bölü 3. Ardınca x'in kvadratı 5 bölü 3 ise burada hansı hallar mümkündür? Ya bu müsbət kökün altında 5'te 3'dür. Müsbət kök altında 5'te 3'dür. Ya da mənfi kök altında, daha sonra 5'te 3 deyirəm, özür istəyirəm, 3'te 5. Yəni fikir verirsinizsə, bunun biri mənfi, biri müsbət deyin ədədlərdir olduqca. Yəni qarşılıqlı əks ədədlərdir, cəmi 0'dır. Ancaq, çox güman ki, sizə bunu həll eləməyi yox. Hansı tip misal düşə bilər? Birinci növ natamam kvadrat tənliyə. Silək və göstərək bunu. Demək, nümunə rahatlıqla buraxılışa və qəbula düşə biləcək nümunədir. Məsələn, 3x kvadrat üstə gəl modulda B çıx 3x üstə gəl 3 bərabər 0 tənliyinin kökləri sıfırdan fərqli qarşılıqlı əks ədədlərdirsə B-ni tapın. B-ni tapın. Uşaqlar, burada birinci başa düşməli ki, bunlar qarşılıqlı əks ədədlərdirsə, bizdə hansı şərt ödənməlidir? A sıfır deyil, onsuz da deyil. Yerində nə deyərəm? 3. Qarşılıqlı əks ədədlər olanda B mütləq nədir? Sıfırdır. Orada sıfır, amma S sıfır deyil. Yazdım ki, tənliyin kökləri sıfırdan fərqli qarşılıqlı əks ədədlərdir. Yəni, elə bil ki, biri 3-dür, biri mənfi 3-dür. Biri 5-dir, biri mənfi 5-dir. Onda bu şərt ödənməlidir. Bu şərt ödənməlidir. Başa düşürük ki, bu əmsal dediyimiz əmsal, diqqətli olaq, X-in qarşısında dayanan əmsaldır. Yəni, modulda B çıx 3 nədir? Sıfırdır. Lakin, S əmsalı X-siz dayanan, kənarda dayanan ifadədir. O sıfır deyil. Bir daha təkrarladıq.
X'in karşısındaki 0 olmalıdır. Digəri 0 olmamalıdır. Yəni B mənfi 3 ola bilməz. Modulda B çatsa bura bərabərdir 3. B'nin modulu 3'dürsə burada 2 cavab mümkündür. Hansı cavablar? 1. Müsbət 3 ola bilər. 1. Mənfi 3 ola bilər. 2 cavab alırıq. Lakin biz başa düşürük ki B nə ola bilməz? Mənfi 3 ola bilməz. Onda cavab yalnız müsbət 3. Bax belə bir misal buraxılışa da qəbula da düşə bilər. Keçirik natamam kvadrat tənliyin ikinci növünə. Natamam kvadrat tənliyin ikinci növündə bayaq bilindik ki, ikidə geridən A0 deyil, bu bir mənalı. Başa düşürük ki, A0 olsa bu heç kvadrat tənliyi deyil. B-də 0 deyil. Lakin C 0-dır. Onda misalın forması belə olur. AX kvadrat üstə gəl BX şəklində. AX kvadrat üstə gəl BX şəklində. Bu zaman biz bu ikisindən X-i mərtəzə xaricinə çıxara bilərik. X-i mərtəzə xaricinə çıxartdığımız təqdirdə alacaq AX üstə gəl B bərabərdir 0. AX üstə gəl B 0-dır. Hasil 0-dırsa bu zaman belə çıxır ki, vuruqlardan heç olmasa biri 0-dır. Yəni, ya x 0-dır, ya ax plus b 0-dır. Buradan da biz x-i tapmağa çalışsaq, ax bərabərdir. B-ni digər tərəfə atsaq, mənfi b-yə, x də bərabərdir. Mənfi b böl a. Beləliklə, diqqətli tələbə nə görə? Ümumi halda biz məsələni həll elədik. Bunlar rəqmən, kökün biri avtomatik nədir? 0-dır. Digəri hərflərdən asılıdır. B-dən və A-dan asılıdır. Amma kökün biri o verilən parametrlərdən asılı olmayaraq mütləq nədir? Sıfıra bərabərdir. Yəni, deyəcəyik ki, bu halda tənliyin köklərindən yalnız biri sıfırdır. Tənliyin köklərindən yalnız biri sıfıra bərabərdir. Sıfıra bərabərdir. Və buradan da doğan anlayış var. Əgər tənliyin köklərindən biri sıfırdırsa, onda deyə bilərik ki, tənliyin kökləri hasili sıfırdır. Sıfırdır. Hardan deyə bilirik? Bir kök sıfırdırsa, deməli onları bir-birinə vursa, nə alacaq? Sıfır alacaq. Xatırladıram ki, tərsinə anlayış çıxmır. Əgər tənliyin köklərinin hasili sıfırdırsa, bu o demək deyil ki, onlardan biri sıfırdır. Ola bilər ikisi də sıfırdır. Bunların da tərsinə alınmır. Tənliyin köklərindən biri sıfırdırsa, hasili sıfırdır. Hasili sıfırdırsa, tənliyin ola bilər bir kökü sıfır olsun. Ola bilər hər iki kökü sıfır olsun. Yəni, buna bir diqqət edək. Nümunə, yenidən qəbul və buraxılış səviyyəli bir nümunə. Ki, nə düşə bilər buna aid? Nümunə. AX kvadrat üstə gəl A çıx 3x üstə gəl 2A çıx 1 bərabər 0 tənliyinin köklərindən biri sıfıra bərabərdirsə A-nı tapın. Aha, həlli bilməyən, qaydanı başa düşməyən bunu həll edən deyil. Tənliyin köklərindən biri sıfırdırsa, demək A əmsalı sıfır deyil, B əmsalı sıfır deyil,
Lakin S emsalı sıfırdır. Deməli biz bir başa olarak gözümüz hara bakmalıdır? 2 açıq 1'e, S'ye. Yani bu 2 açıq 1 ne olmalıdır? 0. 2A beraberdir 1'e. A da beraberdir 2'de. Yoksa bunu bilmezse bilmeyeceğiz. Bunu 0 eləyək. Bunu 0 eləyək. Yoksa bunu 0 eləyək. Laf deyək ki yadınızdadır ki kvadrat tənində A 0 olmur. Bunu çıxartırız. Bu ikisi əlində qalacaqsınız. Əgər dəqiq bilmirsinizsə ki neyi həll etmək lazım. Qaydanı bilən dərhal bunu ne edəcək? Həll edəcək. Qaydanı bilən. Növbəti. Natamam kvadrat tənliyin 3-cü halı. Natamam kvadrat tənliyin 3-cü halı belədir. A əmsalı 0 deyil, lakin B və C əmsalı hər ikisi 0-dır. Yəni tənlik AX kvadrat bərabər 0 şəklində çıxır. Və bu tənliyin avtomatik olaraq bir dənə kökü var, o da 0-dır. Bir kök demək uğursuzdur, çünki burada X kvadratdır. Bu zaman deyirlər ki, tənliyin hər iki kökü var. Haradan bilir iki kökü var? Dəyişənin dərəcəsi neçədirsə, o sayda da kök olur. Kvadratdırsa iki köküdür. Kubdursa üç köküdür. Üstündə dörd yazılıbsa dörd köküdür. Tənliyin hər iki kökü sıfıra bərabərdir. Sıfıra bərabərdir. Tənliyin hər iki kökü sıfıra bərabərdir. Bu zaman belə çıxır ki, tənliyin həm kökləri cəmi, həm də kökləri hasili sıfırdır. Belə də yazmaq olar. Deməli, tənliyin kökləri cəmi və kökləri hasili sıfıra bərabərdir. Və kökləri hasili sıfıra bərabərdir. Deməli, tənliyin həm kökləri cəmi, həm də kökləri hasili sıfıra bərabərdir. Buna aid də bir nümunə göstərək ki, qəbul və buraxılışa düşə biləcək tipdə. Natamam kvadrat tənliyin qəbul və buraxılışa düşə biləcək üçüncü növünə aid nümunə göstərir. Nümunə 3x kvadrat üstə gəl, modulda B çıx 3 vur X, üstə gəl B üstə gəl 3 bərabər 0. Bayaq ki, nümunənin şərti ilə eynidir. Əvvəli, deyir ki, tənliyin hər iki kökü sıfıra bərabərdirsə, B'ni tapın. Siz de başa düşürsünüz ki bu B'ni tapın deyibsən hansı şərt ödənməli idi bizdə hər iki kök sıfır olan. Həm B əmsalı həm də C əmsalı diqqət edək. Yenə də diqqətimizi toparlayaq. Sıfıra bərabər olmalıdır. Yəni modulda B çıx 3 də sıfır olmalıdır və onunla eyni vaxtda ikisi də eyni vaxtda olmalıdır. Buradan alarıq ki, modulda B 3'dür. B müsbət mənfi 3'dür. Buradan da B 3'ü digər tərəfə atarıq, mənfi 3'dür. Eyni vaxtda olmalıdır deyənə ortaq cavab götürür. Ortaq cavab olmasa, məsələn, burada plus minus 4 olsa, burada 5 olsa, onda deyəcək ki, B'nin belə bir qiyməti yoxdur. Biz ortaq cavabı götürürük. Ortaq B bərabərdir mənfi 3. Yəni mənfi 3-ü qoyanda həm bura 0 eləyəcək, həm də bura 0 eləyəcək. Amma məsələn 3-ü qoysaz yerinə, bura 0 eləyəcək, amma ora 6 eləyəcək. Hər iki kök 0 deyil. Yaxşı. Natamam kvadrat tənliyi haqqında da bu qədər. İndi deyək ki, kvadrat tənliyi tamdır. Natamam deyil, tamdır. Və bu kvadrat tənliyi necə həll edilir?
Kvadrat terliğin her metotlarından biri vuruklara ayırmadır. Vuruklara ayırma yolu. Ve bu metot kvadrat terliği sade olanda işe yarayır ve süratli şekilde kvadrat terliği halledirsiniz. Ancak yenilebilir. Burada nüanslar var. Verilen kvadrat terliği kifayet kadar sade olmalı. Siz onu rahatlıkla vuruklara ayırasınız. Ne? Mesela vuruklara ayırma yoluyla necə həll olunacağını sağlayınız. X kvadrat üstə gəl deyək ki 5x üstə gəl 6 bərabərdir 0 deyir. Bu tənliyə həll edir. Biz ortadakı 5x'i elə parçalayırıq ki onların o parçaların hasili 6 versin. 2 ilə 3'ə parçalasaq 6 verir. Yəni yaza bilərik bunu necə? Üstə gəl 2x, üstə gəl 3x, üstə gəl 6. Bu ikisindən x-i çıxararıq. X plus 2. Bu ikisindən 3-ü çıxararıq. X plus 2. X plus 2 çıxar mörtəcə xaricinə. X plus 3. Hasil 0-dırsa bu zaman nə edə bilərik? Hər ikisini 0-a bərabər götürə bilərik. X bərabərdir mənfi 2. X bərabərdir. Deməli, tənliyin 2 kökü var idi. 1 mənfi 2, mənfi 3. Bir dənə də vuruqlara ayırmaya aid misal göstərək. Deməli, vuruqlara ayırma yolu kvadrat tənliyin hər metodlarından biridir. Məsələn, x kvadrat çıx 3x çıx 70 bərabər 0. Və bizə deyiblər ki, bunu vuruqlara ayır. Deməli, biz 3-ü elə parçalamalıyıq ki, vuranda mənfi 70 eləsin. Mənfi 3-ü elə parçalamalıyıq ki, vuranda mənfi 70 eləsin. Bu da ağımıza bir versiya gəlir. Bu mənfi 10-dan müsbət 7-dir. Həqiqətən də mənfi 10 üstündə 7 gəlsəz, mənfi 3 eləyər. Deməli, elə parçaladıq ki, vuranda bura eləsin. Aha. Onda x-i çıxartdıq buradan. X çıx 10. Bu ikisindən 7-ni çıxartdıq. X çıx 10. X çıx 10-dan hər iki tərəfdə var. Çıxdı mörtəcə xaricinə. X üstə gəl 7 bərabər 0. Hasil 0-dırsa onda vuruqlardan heç olmasa biri 0 olmalıdır. Ayrı-ayrılıqda 0-a bərabər götürdük. X bərabərdir 10. X üstə gəl 7 bərabərdir 0. X bərabərdir mənfi 7. Nəticə olaraq bir kök oldu 10. Digər kök oldu mənfi 7. Və son təmin həll olundu. Ancaq ki, həmişə belə asan alınmır. Məsələn, ola bilər ki 2x kvadrat üstə gəl 3x çıx 7 bərabər 0 olsun. Və sizin də ağınıza heç cür gəlməsin ki, mən bu 3x-i necə parçalayım ki? Necə parçalayım ki? Bu vuruqlara ayrıla biz. Belə bir problemlə üzləşəndə tam kvadrata ayırma üsulunu əl atacaq. Tam kvadrata ayırma üsulunu əl atacaq. Bu üsulun mahiyyəti nədən ibarət? Müəyyən bir alqoritm var, bu alqoritmə riayət eləyən həmişə tam kvadrata ayırmaqla məsələni həll edəcək. Bu alqoritm həmişə eynidir. Heç vaxt dəyişmir. Heç vaxt dəyişmir. Tam kvadrata ayırma üsulundan danışır. Birinci bütün ifadə A'nın 4 qatına vurulur. Bütün kvadrat tənliklər üçün də keçərli metoddur. A'nın 4 qatı. A neçədir? 8. Vurduq 8-ə. Hələ birbaşa gözüyüm bu. Nə aldıq? Burada 8-ə vuran kimi 16x kvadrat. Buranı 8-ə vurduq. 24x. Buranı 8-ə vurduq 56. 0-8-ə vurduq 0.
Ardınca bütün ifadenin üzerine B'nin kvadratını gelir. Yani B burada neseydi? 3. İfadenin üzerine 9 gelir. Olacak 16x kvadrat, üstte gel 24x, üstte gel 9, çıx 56. Beraber de 9. Bu 9'lar da əlavə edəmiyiz. Bunun səbəbi nədir? Burada artıq biz 2 həddinin tam kvadratını aldıq. Bu nəyin kvadratıdır? 4x. Üstte gel 3'ün neydi? 56'ını da keçirəyim yana. 9 üstte gel 56. 65. 4x üstte gel 3'ün kvadratı 65 isə bu zaman 2 hal ola bilər. Ya 4x üstte gel 3 kökdə 65. Ya da 4x üstte gel 3 mənfi kökdə 65. Bu ikisindən biridir. Buradan 4x bərabər oldu. 3'ü atsaq bu tərəfə. Mənfi 3 üstte gel kökdə 65. X bərabərdir. Mənfi 3 üstte gel kökdə 65 bölü 4. Burada 3'ü atsaq bu tərəfə. 4x bərabərdir. Mənfi 3 çıx kökdə 65. X bərabərdir. Mənfi 3 çıx kökdə 65 bölü 4. Və məşhur kvadrat tənliyin hər metodu var, diskriminant hər metodu, o məhz tam kvadrata ayırma üsuluna əsaslanaraq həll olunur. Gəlin, diskriminant həll metodunu yazar, o metodu yazandan sonra onu əsaslandıraq, göstərək ki, həqiqətən də fikir doğrudur, əsaslanması tam kvadrata ayırma olur. Yəni, bu yol. Bir daha deyim, bu üsulla istənilən kvadrat tənliyi həll etmək olar. Həll etmək nədir tənliyi? Tənliyin köklərini tapmaq və onun köklərinin olmadığını ispat etmək. Yəni, kvadrat tənliyi biz bu üsulla həmişə həll edəcək. Qruplara ayırma üsulu veriləcək misaldan asılıdır. Yaxşı. Kvadrat tənliyin standart həll üsulu var, diskriminant həll üsulu. Kvadrat tənliyi verilirsə, ax kvadrat, üstte gəl bx, üstte gəl s bərabər 0. İlk olaraq biz diskriminant tapırıq. Diskriminant b kvadrat, 0,4 a s-lə tapılır. Ardınca, əgər diskriminant sıfırdan kiçik isə, deyirlər ki, tənliyin həqiqi kökü yoxdur. Həqiqi kökü yoxdur. Diskriminant sıfırdırsa, deyirlər ki, tənliyin bir-birinə bərabər, bir-birinə bərabər, 2 həqiqi kökü var. Fikir verin, köklərin sayı 2 dəvəldir. Çünki kvadrat var. Amma bu köklər bir-birinə bərabərdir. Yəni, hər iki kök mənfi B böl 2A üstündə hesablanır. Mənfi B böl 2A üstündə hesablanır. Və 3 diskriminant 0-dan böyüdürsə tənliyin iki müxtəlif həqiqi kökü var. Həqiqi kökü var. Və bu köklər x1 bərabərdir. Mənfi b sıx kökdə d bölü 2a. X2 bərabərdir, mənfi B, üstə gəl kökdə D, bölü 2-nin hesabıdır. İndi gəlin, biz o bayaq yazdığımız misalı bir daha həll edək. 2X kvadrat, üstə gəl 3X, 0,7 bərabər 0. Bizə deyirlər ki, bu tənliyi həll et. Diskriminant yolu ilə həll edək. A, 2-dir.
B üstü S menfi etti. Her bir talebe diskriminat metoduyla kvadrat terliği hellemeyi bazarmalıdır. Eksi halde onun üstte vermeye hakkı yok. Diskriminant B kvadrat 4 az. Yani 3'ün kvadratı 0. 4 vur A'nın yerinde durur 2. S'nin yerinde durur menfi 7. Neticede hesaplasanız 9 üstte gel 56. 65. Ardınca 65 sıfırdan böyüdürse tənliyin iki müxtəlif həqiqi kökü var və bu köklərin tapılma üsullarına baxaq. X1 bərabərdir mənfi B. B neçədirsə onun əksidir. B burada neçədir? 3 oldu mənfi 3. Sıf kökün altında D 65 böl 2A. A neçədir? 2 4. Bayaq baxsanız ya videomu təkrarlasanız ya dəftərlərinizə baxsanız görəcəksiniz ki bayaq köklərdən birini bu almışdı. Digər kök mənfi B yəni 3-ün əksi mənfi 3 üstə gəl kökdə D yəni 65 böl 2A böl 4. Beləliklə biz kvadrat tənliyi diskriminant həll metoduyla həll etdik. İndi diskriminant həll metodunun əsaslanmasını verir. Bu fikirlər hardan çıxır? Hər bir tələbə araşdırmacı olmalıdır, tədqiqatçı olmalıdır, fikirləşməyi bacarmalıdır. Ki bu anlayışlar hardan çıxır? Gəlin, ixtiyari bir kvadrat tənliyi verək. İxtiyari bir kvadrat tənliyi verək. Kvadrat tənliyimiz olsun. AX kvadrat üstə gəl BX üstə gəl S bərabər 0. Və bu kvadrat tənliyi tam kvadratı ayırma metodu ilə həll etməyə çalışaq. Qaydaya görə biz ifadəni birinci 4A'ya vururduq. A'nın 4 qatına. Dedi ki, bu metod həmişə keçərdir. Nəticədə nə alacaq? 4A kvadrat X kvadrat üstə gəl 4AB X üstə gəl 4AC. 0-ı 4A'ya vursaz ifadənin üzərinə hər iki tərəfə B kvadratını gələk. Bayaqlar deniləmişdik. B kvadratı gəlsə nə olacaq? 4A kvadrat X kvadrat 4AB X üstə gəl B kvadrat 0-ın da üstə B kvadrat gəlsəz B kvadrat. Bu üçlü diqqət eləsəz, 2 ədinin tam kvadratıdır. 2AX üstə gəl B'dir, üstündə kvadrat. Bu 4AC-ni də bu tərəfə keçirək. Onlar B kvadrat çıx və buna bir hərflə işarə edək. D hərfi ilə. Onda nə almış olur? 2AX üstə gəl B'nin kvadratı bərabərdir nəyə? D. İndi buradan da aydın olur ki, Cahid, həqiqətən də əgər D sıfırdan kiçikdirsə, D sıfırdan kiçikdirsə, kvadrat necə ola bilər ki, mənfədə olsun? Ola bilməz. D sıfırdan kiçikdirsə, həqiqətən tənliyin həqiqi kökü yoxdur. Yəni, biz bunu başa düşməliyik ki, bunun mənası nədir? Bu, hardan doğdu? Hardan çıxdı? Diskriminant sıfırdan kiçikdirsə, tənliyin həqiqi kökü yoxdur. Çünki kvadrat mənfiyə bərabər ola bilməz. Desək ki, diskriminant sıfırdır. Bu zaman biz nə fikirləşə bilərik? Diskriminant sıfırsa onda 2AX üstə gəl B. Nəyə bərabər olmalıdır? Birbaşı sıfıra. 2AX bərabər olmalıdır. B-ni bura atarıq. Mənfi B-yə. X nəyə bərabər olmalıdır? Mənfi B böl nə almışıq? Mənfi B böl 2A. Və üçüncü sonuncu hal deyək ki, diskriminant sıfırdan böyükdür. Bu zaman 2AX üstə gəl B
ya kökte d'ydi ki kvadratı d'liyim. Ya da menfi kökte d. Ya da bəli menfi kökte d'ydi ki kvadratı d. İndi buradan x'i tapmağa çalışsaq. B'ni digər tərəfə ataq. 2ax bərabər olar. B digər tərəfə atılsa. Mənfi b. Sıx kökdə d. X də bərabər olar. Mənfi b. Üzr istəyirəm. Sıx kökdə d deyirəm. Üstə gəldi. Müsbət kökdə d. Mənfi b. Üstə gəl kökdə d. Bölü 2a. Düsturlardan biri təkrarlandı. Digər halda bu b'ni bu tərəfə atsaz. 2ax bərabər olar. Mənfi b. Sıx kökdə d. Buradan da x bərabərdir. Mənfi b sıx kökdə d bölkə. Beləliklə biz hər iki düsturu aldıq. Bu da diskriminant həll metodunun əsaslandırılması. Növbəti anlayış çevrilmiş kvadrat tərniyi anlaşılır ki, hansı tərniyə biz çevrilmiş kvadrat tərniyi deyirik. Lövhəni tamamilə siləyik və çevrilmiş kvadrat tərniyindən danışaq. Demək, çevrilmiş kvadrat tərniyin tərifini deyək. Birinci ət əmsalı vahidə bərabər olan kvadrat tərniyə çevrilmiş kvadrat tərniyi deyilir. Deməli, birinci ət əmsalı vahidə bərabər olan. Məsələn, x kvadrat üstə gəl 5x çıx 3. Bu çevrilmiş kvadrat tərniyidir. Səbəb, birinci ət əmsalı 1-dir, vahiddir. X kvadrat çıx 7. Bu həm natamam kvadrat tərniyidir, həm də çevrilmiş kvadrat tərniyidir. X kvadratın əmsalı 1-dir. Və ya x üstə gəl 7 bərabər 0. Bu çevrilmiş kvadrat tərniyi deyil. Heç ümumiyyətlə kvadrat tərniyi deyil. Çünki heç kvadratı yox. Yəni burada səhv sal. Yəni ifadə verilirsə ax kvadrat üstə gəl bx üstə gəl s bərabər 0 kvadrat tərniyi verilirsə və onu çevrilmiş kvadrat tərniyə çevirmək üçün ifadəni biz a-ya bölürük. Bütün ifadəni a-ya bölürük. Nəticədə qalır x kvadrat üstə gəl b böl a x üstə gəl s böl a 0 ilə a-ya bölsəz 0. Məsələn, bizə lazımdır ki 3x kvadrat çıx 7x üstə gəl 1 bərabər 0 tənliyini çevrilmiş hala çevirək. Onda ifadəni 3-ə böləcəyik. Nəticədə 3x kvadratı 3-ə böləndə x kvadrat çıx 7 böl 3x üstə gəl 3-də 1 bərabərdir 0. Beləliklə, biz ifadəni çevrilmiş hala gətirdik. Yaxşı. İndi bu hal bizim nəyimizə lazımdır? Belə bir alimimiz var, François Viet. Viet onun soyadıdır. Viet teoremindən danışacağıq. Viet teoremində deyilir ki, çevrilmiş kvadrat tənliyin kökləri cəmi əks işarə ilə götürülmüş ikinci ədəd misalına kökləri hasili sərbəst həddə bərabərdir. Yəni, simvollarla desək, bizim burada çevrilmiş kvadrat tərniyimiz var. Viet teoreminə görə tərniyin köklərinin cəmi əks işarə ilə götürülmüş ikinci ədəd misalıdır. Hasil sərbəst həddir. Yəni bizə müəyyən bir misal verilsin. X kvadrat üstə gəl 3x üstə gəl 1 bərabər 0. Bu tənliyi həll etmədən də belə mən bilirəm ki, tənliyin köklərinin cəmi mənfi 3-dür. Əks işarə ilə götürülmüş ikinci həddən salın. Tənliyin köklərinin hasili isə 1-dir.
Yani Serbestettin Özü. Neçəsi o? Veya dikkatli olaq. 2x kvadrat 0,7x 0,3 beraber 0. Bizden V terimini istifadə edərək tənliyin köklərinin zəminin və hasilinin neçə olduğunu deyirlər kitab. Biz görürük ki, bu çevrilmiş kvadrat tənlik deyil. Avtomatik 2-yə böləcəyik. Nəticədə alınacaq x kvadrat 0,3,5x 0,1,5 bərabərdir 0. Onda biz başa düşəcəyik ki, tənliyin köklərinin cəmi əks işarə ilə götürülmüş ikinci ədəd təmsalı, yəni 3,5 hasil sərbəst ədəddir. -1,5. Və buraxılışa düşmüş bir sualı deyək. Düşmüş sualı deyək. Y terminə istifadə edərək. X kvadrat üstə gəlinmiş 5x üstə gəl 2p çıx 1 bərabər 0 tənliyinin kökləri qarşılıqlı tərs ədədlərdirsə qarşılıqlı tərs ədədlərdirsə P-ni tapın. Neyləməli? Biz başa düşürük ki, 1 tənliyin kökləri qarşılıqlı tərs ədədlərdirsə bu deməkdir ki, tənliyin köklərinin hasili 1-ə bərabərdir. Çünki qarşılıqlı tərs ədədlərin tərifi budur ki, hasili 1-ə bərabər olan ədədlərə qarşılıqlı tərs ədədlər deyilir. Bu 1. Bəs Viet teremində nə deyilir? Deyilir ki, çevrilmiş kvadrat tənlikdə, bu da çevrilmiş kvadrat tənlikdir. Tənliyin köklərinin hasili sərbəst ədəddir, yəni x-siz dayanan hissədir. Yəni x1 vur x2-nin yerinə 2 çıx p, 2p çıx 1 bərabərdir 1. Buradan 2p bərabərdir. Biri bu tərəfə atsaq 2-yə, p də bərabərdir 1. Bax, bunu da yazmağa hər bir tələbə məcburdur. Və borcludur yazsın. Ardınca deyək ki, biz kvadrat tənliyin V terminə aid bir nümunəsini göstərdik. Digər nümunəni də göstərək. Tutaq ki, şərtdə deyirlər tənliyin köklərinin fərqi 2-dir. Tənliyin köklərinin fərqi 2-dir. Və x kvadrat 0,3x 0,3x olmasın 0,6x üstə gəl 2 bərabər 0 tənliyidir. Bu tənliyin köklərinin fərqi 2-dir. Və bizdən Q-nü istəyirlər. Deyirlər Q-nü tap. Burada dərd olmasa bir şey yoxdur. Biz bilirik ki, çevrilmiş kvadrat tənliyidə tənliyin köklərinin cəmi əks işarə ilə götürülmüş ikinci ədəd təmsalda 6-dır. Hasili isə sərbəst ədəddir. Q-dür. Ardınca tənliyin köklərinin fərqinin 2 olduğunu bilirik. Onda 4 2 olur. Sistem tənliyi həll edəcəyik. Bəli, toplasaq 2x1 8-dir. X1 4-dür. X1 4-sə deməli x2 2 olub ki, hasili 6-dır. Dazı cəmi 6-dır. Q, bəli, x1 vur x2-dir. 4 vur 2, 8. Beləliklə, növbəti nümunəmizi dedik. Və bugünkü dərsimiz bu qədər.